Sabahın xeyir olsun Bəhram. Buyur, söz səndədir. Bizim sənətkarımızı biz də təbrik edirik. Bu təbriklərimizi də çatdır zəhmət olmasa. Əziz aparıcılar, sabahınız xeyir olsun. Mən hazırda dahi bəstəkar Üzeyir Hacıbəylinin ev muzeyindəyəm. Burada olmağımıza səbəb bugün, yəni 8 dekabr tarixində Azərbaycanın xalq artisti, görkəmli ictimai xadim, bəstəkar Sərdar Fələcovun doğum günüdür. Bu münasibətlə hazırda biz buradayıq. Sabahınız xeyir Sərdar müəllim. Xoş görmüşük. Mən sizə öz adımdan, birlikimiz, komandamız adından doğum gününüzü münasibətlə təbrik edirəm. Həmçinin qazandığımız parlaq qələbə münasibətinə bir ictimai xadim olaraq sizi təbrik edirəm. Əlbəttə, mənim üçün çox xoşdur ki, Azərbaycan televiziyası, bizim ana televiziya, mədəniyyət kanalı bugün mənim üçün çox əziz bir gündə öz diqqətini, qayğısını məndən əsirgəməyib, məni təbrik edir. Mən də çox təşəkkür edirəm və çox xoşdur ki, mənim bu ad günüm böyük bir qələbəmizin sevinci ərəfəsindədir. Yəni, Azərbaycan xalqı mənfur düşmənə qalib gəlmişdir. Bütün Azərbaycan xalqı, Ali Başkomandan möhtərəm Prezidentimiz İlham Əliyev, bütün əsker və zabitlərimizi mən də öz növbəmdə təbrik edirəm. Qələbə münasibəti ilə hamıya müjdə verirəm. Sərdar müəllim, sizin yaradıcılığınızda vətən mövzusu, milli mövzu hər zaman önəmli bir yer tutub. Bu haqda danışaq. Bilirsiniz, vətən sevgisi hər bir insan üçün birinci sevgidir. Və sənətkar isə vətən mövzusunda, vətəndaşlıq mövzusunda yazmaya bilməz. Mənim də elə gəncik illərimdən vətənpərvərlik haqqında xeyli əsərlərim vardı, mahnılar vardı, marşlar vardı, sonradan daha iri həcmli əsərlər yarandı. Koroğlu simfonik freskası, Cavad xan baleti, Dədə Qorqud mövzusunda əsərlər, Türk Şöləni adlı bir əsər ki, bütün Türk xalqının necə deyir, qalib keçmişinə həsr olunmuşdur. Yəni, belə mövzular çoxdur və nə yaxşı ki, mən bunları yazmışam və onlar da səslənir müxtəlif konsert salonlarında, televiziyada, radioda və haradasa bəstəkar üçün ən xoş da budur. Mən sizə təşəkkür edirəm. Bir daha doğum gününüz münasibəti ilə, parlaq qələbəmiz münasibəti ilə də sizi təbrik edirəm. Uzun və gözəl, zəngin yaradıcılıq arzulayıram. Xatırladım ki, həm söhbətim Azərbaycanın xalq artisti, görkəmli ictimai xadim Sərdar Fərəzov idi. Bugün onun doğum günü idi. Belə, əziz aparıcılar, söz sizlədir. Buyurun. Təşəkkürlər. Təşəkkürlər, minnətdarım.